Son günler bilirsiniz ki bu Tovuz'da Nermin hadisesi olmuştu. O körpe kız meselesi vardı. İlkin Süleymanoğlu meselesi. Bu mesele son günler Azerbaycan mətbuatında yeniden müzakirelere, açıb müzakirelere sebep oldu. İlkinin valideynleri, kardeşi, əmisi dəfələrlə bizim studiyamızda da olublar. Biz onları çekmişik, göstermişik. Mən eşittim ki onlar size de müraciət ediblər. Səhv doğru Bəli, mu bilirəm? yox, doğrudur. Doğrudur. Siz necə düşünürsünüz? Bu məsələ ilə bağlı Mən nə uzun deyə müddətdir bilərsiniz? bu prosesi izləyirəm və uzun Bəli. müddətdir məhkəmə istintaqına qədər olan hətta ibtidai araşdırma dövründə hadisələr baş verəndə təbii ki, yaxşı hadisə deyildi deyə mənim diqqətimi cəlb etdi və mən bu prosesi izləməyə başladım. Gəldiyim ayrı-ayrı qənaətlər var və gəldiyim ən böyük qənaət, birinci qənaət budur. Azərbaycan Respublikasının Baş Prokurorluğu nəhayət də bu biabırçı istintaqı durdurmalıdır və yaxud da Gəncə Ağır Cinayətlər Məhkəməsi bu istintaqı dayandırmalıdır, ibtidai istintaqa qaytarılmalıdır. Ortada İlkin Süleymanovu təqsirləndirilə biləcək bircə dənə hadisə yoxdur. Bütün ekspertiza, bütün aparılan istintaq əməllərinin hamısı yarımçıq, başdan soğudu, sadəcə günahkarı tapırmış kimi deyib də bir adamı şərliyib ortaya Və qoymaqdan həm də ötürü. yazıq, fağır və Demək ki, xəstə bir cinayətin adam. motivinə bax. Azərbaycanda hamı bunun ilkin dövrdə xatirindədir. Ham motiv bu idi ki, təcavüz edilib və bu təcavüzün nəticəsində də sonra uşaq qətlə yetirilib. Sonra məlum olanda ki, ekspertiza rəyi məlum olanda ki, İlkin Süleymanovun cinsel həyat yaşamaq imkanları yoxdur. Məhdudiyyəti var, fiziki qüsurları var. Ondan sonra cinayətin motivi dəyişib. Sizcə İlkin Süleymanov uşağı niyə uğurlayıb? Sən demə, onu qızlığa götürürmüş. Ya bu nə deməkdir? Sonra da qısqanclıq zəminində bunu öldürüb. Belə cinayət işi olar mı? Belə motiv olar mı? Təsəvvür edin. Ekspertiza adamların evində buna dəlalət eləyən, bu cinayətə dəlalət eləyən bircə dənə fakt tapa bilməyib. Yalnız 4 ləkədən 3-ünün qan izi olmadığını, bir dənə qan izinə oxşar bir şey olduğunu götürüb və deyib ki, əgər bu qanlısa ikinci qrup qandır. Təkcə İlkin Süleymanovun yaşadığı evdə 5 adam, kimə məxsus qan deyil, ikinci qrup qan izidir. 5 adam ikinci qrup qan izi, ana demək, laşıcısı. Taşıyıcısıdır, bəli. Ya bunun paltarlarında güya lif tapılıb vəsair vəsair. Təsəvvür edin, o qədər bərbad ekspertiz aparılıb ki, istintaq o qədər bərbad aparılıb. O təzə paltarın, lif tapılan paltar Tovuz bazarından bu adam həbs olunandan sonra alınıb aparılıb ki, orada həbsxanada qaldığı müddətdə dəyişək olsun. Orada konkret olaraq adamlar var. Dindirilməli. Mən hörmətli Baş Prokuror Kamran müəllimə müraciət edirəm buradan ki, hörmətli Kamran müəllim, ola bilər ki, sizə qədər bu istintaqı gizləyən adamlar var. Kənd cəmaatına da bəllidir, Dondar Quşçu kəndinin cəmaatına da bəllidir. 1500 adam Cənab Prezidentə müraciət edib. Niyə bu cinayətin üstünü gizləyiblər bilirsinizmi? Ən böyük motiv bilirsinizmi nədir? Hələ görünən motiv. Yuxarı orqanlar niyə gizləyib? Aşağının cinayətləri başqadır. Prezident tapşırıq vermişdi ki, 3 gün ərzində bu cinayət açılmalıdır. 3 gün ərzində peşəkar işləyə bilməyiblər. Profesional qaydada işləyə bilməyiblər, yığıblar 7000 yazdığın üzərinə deyiblər ki, elə bu eləyib. İndi də cinayətlərini gizlədirlər. Və məhkəmə də, hüquq mühafizə orqanlarında da bu işlə vasitəçilik edənlər var. Bu işdə maraqlı olan tərəflər var. Bu şübhəli məqamlar çoxdur. Mən bu verilişdə bunun hamısını danışmaq istəmirəm. Mən ilkin reaksiyanı gözləyirəm. Adlar bəllidir. Azərbaycan Respublikasının Baş Prokurorluğunda kimlər himayə edir bu işi? Bəli. Adlar bəllidir. Daxili İşlər Nazirliyi sistemində kimlər müdafiə edir bu işi? Adlar bəllidir. Yerdə insan alveri ilə məşğul olan kimlər bu işdə bəlli bir cinayət törədiblər? Adlar bəllidir. İndiyə qədər neçə dəfələrlə bu tipli hadisələr olub? Və yazıq, fağır bir adamı, Yazıq bir günahsız insanı, olaraq xəstə bir insanı, ailəsiz, yalı olan bir insanı siz şərliyib də qoyun içəri, zorla adamın boynuna yıxın. Bizim adət ənənələrimizə, milli mental dəyərlərimizə görə bu tipli hadisələrə körpə bir qız uşağını uğurlayan bir ailənin daşqalaq edib kənddən qovardılar. Bütün kənd bu ailəni müdafiə eləyir. Yəni İbrahim Süleymanovun, İlkin Süleymanovun atasının
ailəsini müdafiə edir. Bütün kənd, bütün kəndin imzası ilə cənab prezidentə müraciət olunur. Sizcə bu kəndin cəmaatı orada baş verənlərin nə olduğunu bilmirmi? Bilir. Bilir və sadəcə insanları qorxudurlar, faktlar gizlədilir. Şantaj edirlər. Düzdür. İlkin Süleymanovun qardaşı, İlkin Süleymanovun atası, əmisi, işlədiyi iş yer, əmisi oğlu, hamısı iş yerlərindən çıxarılıb, hədə qorxu ilə, təhdidlə. Niyə? Lap hətta İlkin Süleymanov sizin düşündüyünüz kimi cinayətkardır. Bunun qardaşının nə aidiyyəti var? Demək ki, siz də ona görə çıxardırsınız ki, adamlar həqiqətin dalına düşüb. Adamlar həqiqətin dalınca gedir. Studiya studiya, qapı qapı gəzirlər. İnsanların qapısını gəzirlər ki, bu cinayət işində hökumət, hüquq mühafizə orqanları, ayrı-ayrı məmurlar cinayəti örtbasdır edib, yazıq bir adamın üstünə yıxırlar. Onu qorxutmaq üçün ki, o cinayətin üstü açılmasın, o cinayətin üstü örtbasdır edilsin. O restoranda işləyən adamlar, o restoranda ki, o uşağa kimlərin hansı hərəkət etdikləri bununla bağlı əlimizdə bizim də, yenə deyirəm, mən əvvəl gündən izləyirdim bu prosesi də, bugün doğmalarını da qəbul edim, çox sayılı müraciətlər də var. Nələr baş verib? O uşaq həmin yerdə yandırılıbmı? Ekspertiza rəyi yoxdur ki, uşaq ümumiyyətlə orada mı yandırılıb? Uşaq orada yandırılıbsa, Altay Ələkbərov adlı biri var, adı istəyirəm hüquq mühafizə orqanları yaxşı yadında saxlasın və bilsin ki, təşə İqbal Ağazadə yox, bütün donlar quş tuta bilir. Altay Ələkbərov adlı adam ifadəsində deyir ki, siz İlkin Süleymanovanın ifadəsi əsasında tutmuşsunuz. 5 dəqiqə əvvəl mən keçdim, 5 dəqiqə sonra qaydanda gördüm meyit yanır orada. İndi sizə sual verirəm, kömürləşmiş, tam şəkildə yanmış bir meyidin 5 dəqiqə ərzində o cür yanması mümkün idi mi? Niyə ekspertiza rəyiniz yoxdur? Niyə o ekspertiza rəyi yoxdur ki, o meyid ümumiyyətlə orada yandırılıb? O meyid orada sadəcə təkrar yandırılıb. O meyid ora gətirilib, atılıb. Hansı səlahiyyətli dövlət qurumunun nümayəndəsi meyid tapılandan 3 gün əvvəl deyib, çağırıb valideynləri deyib ki, uşağınız tapılarkən, əgər üzü yanmış olsa, tanınmaz hala düşmüş olsa, onu nə ilə tanıyarsınız? Nə bilirdiniz? Bir valideynə, uşağını axtaran valideynə bunu deyən səlahiyyətli adam varsa, demək meyid artıq ortadaymış. Sən onun tanınmaz halda olduğunu göstərsən. Meyid orada yanıbsa, yerdə arxası üstə uzanılmış vəziyyətdə yanıbsa, onun kürək nahiyəsi niyə kömürləşmiş meyid rəngindədir? Niyə uşağın uşağa təcavüz olunması ilə bağlı test keçirilməyib? Niyə hamiləlik testi keçirilməyib? Nədən? Niyə yalançı sadəcə uşaqlıq borusunda bu və ya digər spermalar aşkar olunmadı deyə bir rəy verilib? Amma hamiləlik testi keçirilməyib? Nədən? Mən hörmətli vəkillərimizə müraciət edirəm buradan, Respublikada tanınmış və bu tipli məsələlərdə təcrübəsi olan vəkillərimizə müraciət edirəm. Dəstək verin, yardım edin. Təkcə ona görə yox ki, günahsız bir İlkin Süleymanov tutulur. Günahsız İlkin Süleymanovlar çoxdur Azərbaycanda, siyasi cəhətdən də tutulub, iqtisadi cəhətdən də və s. Lakin bir körpənin qanını batırırlar. Bu qanının batırılmasında bir körpə uşağın ölümündə günahkarlar kimlərdir? Kimlər? Hansı həyatı yaşayıb bu uşağa təcavüz edənlər və yaxud da bu uşağı öldürənlər, bu uşağı yandıranlar kimlərdir ki, bu cinayəti gizləyə bilib, onu bir başqasının üzərinə yıxırlar. Hamımızın evimizdə qız balalarımız böyüyür. Kimlər ləyaqətsizcəsinə 11 yaşlı uşağı oğurlayır və öldürür məqsədlə? Çoxdur suallar. Mən hörmətli baş prokuror Kamran müəllimə müraciət edirəm. Mən prezident administrasiyasına müraciət edirəm. Bu işin araşdırılması üçün əllərindən gələni etsinlər. Mən bu işi aparan hakimə müraciət edirəm. Əlinizi vicdanınızın üstünə qoyun, səsindən faktlara baxın. Əgər sizin də balanız var, sizin də övladınız var, bilmirəm uşaqlarınız mı, bilmirəm nəvələriniz mi, o yaşda ola bilər. Əliniz, ürəyinizin, vicdanınızın üstünə qoyun. Bircə dəfə kiminsə sifarişini yerinə yetirməyin. Bu 11 yaşlı bir körpə Azərbaycanlı balasının, Azərbaycanlı qızının ölümünün nə məqsədlə törədildiyini və kimlərin etdiyini araşdırmaq üçün ya vəzifənizdən, görəvinizdən istefa verin, imtina edin əgər gücünüz çatmırsa, ya gücünüz çatırsa, sona qədər deyin ki, bu iş, o iş deyil.